بعض الناس هدانا الله إياه يضع على البيت على السيارة على الأولاد أشياء. Bəzi insanlar var ki, Allah bizi də onları da hidayət etsin. Maşına və ya uşağın, uşaqların üzərinə və ya evin üzərinə bəzi şeylər asırlar. Yəzə aləyha rəs li əsəd, li thəvr, li səmək məsələn. Məsələn, deyək ki, şir başı və ya hər hansı bir heyvanın başı və ya balığın başını, kəlləsini bir yerdən asırlar. Yəzə kəf və ya əl işarəsi qoyurlar. Ayn və ya xod göz boncuğu göz qoyurlar və ya xod nal qoyurlar. Qıta min el hayvanat. Və ya hər hansı bir heyvanın bir hissəsini asırlar. Ya aqmişə qadima səuda. Ya xod köhnə əskiləri asırlar. Naam, xaraz zərqa. Ya xod göz boncuğu asırlar. Azraq kida. Naam. Au yəzə əşya min el bahr. Ya xod dənizdən hər hansı götürülmüş bir şey asırlar. Au əşjar muayyana. Ya xod hər hansı müəyyən bir ağacı məsələn bizdəki kimi üzərliyə asırlar. Au yaktub məsələn alal bayt al-hasad la al-hasud la yasud la yanbaghi al-hasad al-hasud yamut hakaza kitabat. Məsələn ya xod divardan bəzi yazılar asırlar ki gözləyənin yəni həsəd paxılın paxıl ölür və sair kimi sözlər asaraq yazaraq bunu divardan asırlar. Limaza tadha au yada hafir al-faras al-qit'a min al-hadid hadhi li tuwda fi rijl al-faras. Və yaxud bəzi sual çıxır ki, niyə insanlar atın nalını asırlar? Au akramukallah na'l qadima hidha qadim. Yaxud da köhnə ayaqqabıları və ya köhnə ayağa geyinilən hər hansı bir şeyi evdən asırlar. Limaza tadha hadhi al-ashya? Sual çıxır ki, insanlar bunu niyə edirlər? Qal li anna Allah subhanahu wa ta'ala ja'alaha asbaban li daf'i al-ayn. Onlar zənn edirlər ki, deyirlər ki, onlardan soruşsan, onlar deyirlər ki, Allah Taala bunları gözü çevirmək üçün səbəb etmişdir. Qul kayf anta ja'alt hadhi asbab wa Allah subhanahu wa ja'alaha asbab. Biz onlara deyirik ki, sən bunları səbəb etmişsən. Allah Azza ve Celle bu kimi şeyləri səbəb etməyibdir. Ənnəbi sallallahu əleyhi və səlləm kan ladayhi dawab, ladayhi bayt, ladayhi awlad, lam yada hadhi al-ashya. Rasulullah sallallahu əleyhi və səlləm minəyi də var idi, evi də var idi və övladları da var idi və heç bir zaman bu kimi saydığımız şeylərin heç birini Rasulullah sallallahu əleyhi və səlləm istifadə etmədi. Men yahfazna. Sual çıxır. Bizi qoruyan kimdir? Allah subhanahu wa ta'ala. Allah azza ve celle qoruyur. Naam. Wa idha qal hadhihi al-ashya hiya bi zatiha tanfa'u wa tadur hiya la tadfa' al-ayn fa hadha huwa ash-shirk al-akbar. Əgər insan desə ki, bu saydığımız şeylər öz özlüyündə məni qoruyur və yaxud bunu insana zərər verir və yaxud fayda verir, bu böyük şirk sayılır. Hal ma'na hadha annana la na'khudh bil-asbab? Bu deməkdir ki, biz yəni səbəblərdən götürmürük. Yəni insan mərid. Məsələn, insan ola bilsin xəstələndi. Maza yasna? Xəstələdiyi zaman yaqra ala batnihi al-fatiha məsələn. Alam fil batn yaqra ala batnihi al-fatiha. Hada səbəb şər'i, ruqya şər'iyyə. Məsələn, əlini qoyar, üstünə qoyaraq məsələn, Fatihə surəsini oxuyur. Bu şərəi yollardandır. Məsələn, buna ruqya deyilir. Au yəzhab məsələn is-sidaliyə və yaxud dəva və yəşrəb və yəqul bismillah, Allahumma ic'al fihi şifa məsələn. Yaxud məsələn, aptekə gedir, dərman alır və dərmanı bismillah deyir, dərmanı içir və Allahdan şifa istəyir ki, Allahım bunun səbəbi ilə mənə şifa ver. İzən hədi əsbab səhihə, şər'iyyə, kəl-ruqya, hissiyyə, kəl-dəva. Amma yadə hədi əşyə, hədə imma şirkə kəbər, əv şirkə səğər, və Allahu ələm. Am bu saydıqlarımız şərəi yollardır. Yəni şəriətimizin buyurduğu yollardır. Ya şərəi yolla, ya da ki hissi bir yolla səbəblərdən götürür. Amma bu insanların etdikləri isə nə şərəi yol deyil, nə hissi yol deyil və bu böyük şirkə olur, ya kiçik şirkə olur.